Bir kulak hassız mı deyim bir təhər Yaxşı olar məni də dinləsin əgər Ortalığa çıxan kimi meyxəbər Bütün xəbərlər yalan oldu getdi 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 Burada bizim xəbərlərimiz bildirib Eşidən eşidib bunu görən görüb Kişi bir qadının evinə səhv girib Axırı nə oldu toy nişan oldu getdi Axırı nə oldu toy nişan oldu getdi Sən deyirsən axırı toy nişandır Bəlkə də həmin xəbərlər yalandır Lotereyan üçdə birini qazandı Üçdə ikisi də ziyan oldu getdi Üçdə ikisi də ziyan oldu getdi Yalan oldu getdi Bütün xəbərlər yalan oldu getdi Bütün xəbərlər yalan oldu getdi Durub o yan bu yandan danışırsan Baş açmıram hayandan danışırsan Düşün burada yalandan danışırsan Durub elə ziyandan danışırsan Milyon qazandı, kalan oldu, getdi Milyon qazandı, kalan oldu, getdi Bütün xəbərlər yalan oldu, getdi Bütün xəbərlər yalan oldu Şair odur, məclisi meydanı var On gözəl Azərbaycanı var Hər aşığın qardaşı öz dövranı var Rüfət Nasos ney Hasan oldu getdi Rüfət Nasos ney Hasan oldu getdi Ərvin Abiyevanın maraqlıdır işi Çox maraqlıdır adəti vərdişi Eşitdi ki sevir eybəcər kişi Tez Rüfət Aranqutan oldu getdi Tez Rüfət Aranqutan oldu getdi Bütün xəbərlər yalan oldu getdi Bütün xəbərlər yalan oldu getdi Ehtiyacın var sənin vitaminə Ehtiyacın var sənin vitaminə Gəlsəylə ay mehman çıxaq dinə Mənim yanımda ilişməyim pərvinə Bu söhbətin axırı qan oldu getdi Bu söhbətin axırı qan oldu getdi Bütün xəbərlər yalan oldu getdi Bütün xəbərlər yalan oldu getdi Biz doludan ayırmışıq boşları Çalış ki, nə səndən gələ xoşları Quş qripi gətirir Afrika quşları Haçan ki göydə duman oldu getdi Göylər açan ki duman oldu getdi Bütün xəbərlər yalan oldu getdi Bütün xəbərlər yalan oldu getdi Düşünməyin mən də düşüm təşvişə Düşünməyin mən də düşüm təşvişə Tuxta söz deyib salaram özmüşə Qismət oldu, mən də gəldim verilişə Bu veriliş də laf yaman oldu, getdi Bu veriliş də laf yaman oldu, getdi Bütün xəbərlər yalan oldu, getdi Səbuhi bir növ təkən oldu, getdi Bütün xəbərlər yalan oldu, getdi Həm bizim üçün gəlməyin xoş oldu Həm də sənin üçün əlmağan oldu, getdi Sağ ol, Rəşət Əla